75 yaşlı şəhid anası Süreyya Hüseynova Gedəbəy rayonu Nəkdoğan kənd sakinidir. Səhətində problemlər olduğu və yaxınlıqda tibb məntəqəsi olmadığı üçün başqa bir ərazidə bir otaqlı ev tikmək və övladının xatirəsinə abidə və ya bulaq ucaltmaq qərarına gəlib. Deyir ki, bunu övladının şəhid olmasına görə ona verilən aylıq müavinatla etmək istəyirmiş. Onun sözlərinə görə Gedəbəy rayon icra hakimiyyəti başçısının birinci müavini Natiq Nağıyev və Novo Saratovka kənd bələdiyyə sədri Fəridə Əliyeva buna icazə verməyib. Şəhidin qardaşı isə iddia edir ki, sözü gedən icra nümayəndəsi tədbirlərdə şəxsi ilə kobud rəftar edir. Təfərrüatlar video reportajda. Mən heç bax buraya heç öy mənə lazım deyil. Öy tikmək istəmirəm ha. Bax mən burdan bələdiyyə Zanatik müəllimə minnət edirəm ki, xahiş edirəm ki, burdan kicə sud mənə yer verin. Qoyun mən mənim oğlumun məzərini mən vurmamışım. Məzərini görməmişim. Oğlumu mən gətirib əlimlə basırmamışım. Mənim gözüm yollardadır. Mənə yer verin, qoyun, mən də bir heç olmasa bu cəmaat kimi, mən də bir şahid ailəsi kimi bircə dənə məzər qurdurdum, bir su çəkdirdim. Mən də bir şəkil vururum, bir dəstə güllə mən də əlim ondan bir heç olmasa təsəlli alayım ki, mənim də oğlumun məzər yoxdur. Bu şəkildə sənə bir təsəllanım qayd edir. İndi Allah rəhmət eləsin şahidlərimizə. Qazilərə də mənim canım qurban. Onlar heç olmasa bir dəstə güllə gedib üstünə təsəllalıb, heç olmasa bir göz yaşı töküb qayıdıb öyün edib. Mən nə eləməliyim? Onu bələdiyyə ilə Natiq müəllim mənə cazə verməyib. Sən gedə oxardan cazə almasan. Mən o yeri sənə verə bilmərəm. O yer Gəncə yeridir, Gəncə torpağıdır. Zatda bələdiyyə də deyir, o yer otarğa yeridir. Mən onu sənə verə bilmərəm, sən gəl buxardan cazı almasan. Ərzə verib, buxardan gərək cazı alasan, verib. Mənim cibim boşdur deyilə məni sayan yoxdur. Mən 500 manat qan pul alırım. Onunla mən gəlib ora daş döymüşüm, çürük daşlardan. Mən oğlumun qan pulunla, mən o pulu yığıb gətirib buradan bir göz özüm üçün dam tikdirmək istəyirəm. Mən xəstə adamım. Mənə ki, o qan pulu da onlar zəhər eləyib, məni saymayıb, məni taftalayıb. Onda haradı yeri, ora mənə bir yol göstərin, mən gedə bilirim. Və mən də ana deyilmi? Mənim də uşağım uşaq deyilmi? Gəncə torpağıdır. Gəncə torpağı haranındır? Mal otarğası haranındır? Və mən ha tərəfə etməliyim. Bu Azərbaycanın yeridir. Mən də Azərbaycanın yeri yoxdursa. İl onda mənə yol göstərsin. Natiq müəllimlə Fəridə xanım mən oluyordum. Daha mən onda elə bir düzdə qalmış adam kimisiyim. Mənim cibim yoxdur. Olan pulum da, qan pulu da mən o daşa vermişim. Okuma verib, bura tövmüşüm ki, buradan oğlumun adına bir bulaq çəkdirdim. Bir də özüm üçün bir balaca adam qardım. Mən xəstə adamım. Bu saat mənim qıçalarım sarıqda. Şəkər xəstəliyi bir yandan, ürək bir yandan. Aldığım pulu mən axşama kimi doktor, yol maşınlarına verib, mən Natiqin yanına minnət edirim. Natiq də mənə deyir ki, mən cazə almasam yuxarıdan mən verə bilmər. Mən verirəm. Mənim adım 93-də yadımdan da çıxır, deyə bilmirəm. Mən orada gedib öz növbəliyə yazılmışım. 16-cı nəfər mən idim. Mən gedib daldan yuxuladan dürürüm, mənim öy növbəmi pozublar. Xaç deyirəm, Mehriban Əliyevə. Mən buradan bir göz öyküstürdüm. Mənə hükmət öy verməlidir. Məni kimi olanların hamısına öy də verilib, maşın da verilib, torpaq da verilib. Mənə heç nə verilməyib. Məni heç bir şahid anası yerində göz baxmayıblar, şahid anası kimi məni gözləməyiblər. İndi də xahiş edirəm, mənə köməkli bir eləsinlər. Mən buradan özümə bir göz öyüdürdüm. Mən burada yaşamaq istəyirəm. Xəstə adamım. Kəndimizin məntəqəsi yox. Yolu yox, izini yox. Maşınım yox. Bir yana xəstələnəndə bir yana çıxamıyorum. İləmirim. Mən burada köməkli eləsinlər, mənə. Mən buradan bir göz öyüdürdüm.
Mən də burada yaşamaq istəyirəm, mən də yaşayayım. Hüseynov Vaqif şəhidimizin qardaşı. Bizim anamız şəhid anası olaraq mənim yanımda yaşayır, bir yerdə yaşayırıq. Bizim anam istəyir ki, bu şəhidlikdən aldığı 500 manatla burada daş unutulsun. Burada istəyir bir otaq ev tiksin, yaşasın. Şəkər xəstəsidir, xəstə adamdır, gəlib gedə bilmir. Gündəlik yəni bunu həkim aparmağı, gündəlik harasa bir işinin dalından getmək üçün yolumuz izimiz də yoxdur. Sizdən artıq dərəcədə xahiş edirəm, cənab prezident. Bizim şəhid anası olaraq bizim anamız evlə də təmin olunmuyub. Ev də istəmirik. Xahiş edirəm, elə bizim anamız qoy elə bu tutduğu torpaqda bir otaq evini tiksin, burada da yaşasın. Çünki yolumuz izimiz olmadığına görə, məntəqəmiz olmadığına görə xəstə adamdır, orada yaşaya bilmir. Bir də cənab prezident, sizdən artıq dərəcədə xahiş edirəm. Biz şəhidimizin adına, Hüseyn Vaqif Şəmiloğlunun adına burada biz onun nəzəri olmadığına görə biz burada onun şəhidin adına bir su çəkmək istəyirdik. Bizim Gədəbəy rayonu icranın birinci müavini Natiq Nağıyıb bizə icazə vermir. Bizi hədələyir, bizi prokurorla hədələyir. Deyir ki, ola bilməz. Siz şəhidin adına, əgər indiyənə kimi o şəhidin adı olmayıbsa, nəzəri olmayıbsa, heç o şəhidin burada adı da ola bilməyəcək. Nəsə onun adına bir siz su çəkməyə də icazə verməyəcək. Artıq dərəcədə də sizdən xahiş edirəm, bizim anamıza icazə verilsin. Köməkdarlıq verək. Hə, köməkdarlıq olsun. Bu anam burada bir otaq evini tiksin, burada yaşasın. Bizim yanımızda yaşamağına baxmayaraq, anam istəyir ki, burada yol qırağında yaşasın. 5 il, 3 il ömrü var, 75 yaşı var. Hə, oradan Atıq müəllim çox hərdə qorxu edir bizə. Deyir ki, siz şəhidin adına su çəkə bilməzsiniz orada. Mən çox can atdım ki, şəhiddə, ümumi şəhidlərimizin adına mən burada bir su çəkəm. Ona icazə vermədim. Bir təhmənim yox, adlarını da deyə bilərim. Bütün bu şəhid ailələrinin hamısının yanında olub bu dəfələrlə tədbirdə məni təhqir eləyib oradan çıxardım. Mən oraya bir tədbirə gedəndə də eləcə mənə təhqir eləyir ki, Hüseynov Suraya gəlməlidir bura. Hüseynov Suraya şəhid anasıdır, xəstə adamdır. Onu mənə əvəz eləyib daverini salmışım. Əvəz eləyib tədbirə zada gedirəm. Mən özüm vermişim daverini. Şəhid ailələrinin, yəni hara lazımı gələndə şəhid ailələrinin bir-birimizin dərdindən, səhərindən olmaq üçün çıxıram. Oraya da çıxanda eləcə Natiq müəllim mənə has şəhid ailəsinin anım günündə görəndə bu yalan deyirim desinlər. Hamısının yanında məni təhqir edir. Deyir, sən nə əzirsən burada? Burada ancaq gəlsə də bu şəhid anası gəlməlidir. Yaxşı, mənim anam şəhid anası 75 yaşında qadın Natiq müəllimin əyağına mı getməlidir? Deyir, keçən dəfə anamı çağırıb, anamı əvəz edib mən getmişim rayona ki, nədir, xeyir olar, Natiq müəllim, siz bizim anamızı bura dəvət edibsiniz. Mənə sual verir ki, siz kimsiniz gəlibsiniz? Mən o ana gəlməlidir. Şəhid ailəsidir. Hə, siz şəhid ailəsidirsiniz. Yəni, bu şəhid ailələrinin yanında olmasaydı. İndi məni dəfələrlə məni təhqir edib, oradan təhqir edib dəfələrlə. Bütün 30-40 dənə şəhid... Heydər Əliyev mərkəzindən şəhidin qardaşını qovmuyor, Natiq müəllim ki, sən şəhid ailəsi deyilsən, burada nə gəzirsən? Mən İvanovka kəndinin şəhid Bayram Qasımovun atasıyam. Orada 90-cı illərin şəhidin qardaşını qovan şəxs bir neçə ildən sonra mənim oğuldur. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.